Salam dəyərli dostlar, qardaşlar, bacılar. Bir daha sizi bu mübarək verilişdə xoş gördük. Yadınızda olsa biz bu verilişdə Qədr surəsini təfsir edirdik. Allah-u Teala bu surədə xüsusilə Qədr gecəsi barəsində danışır. Biz də bu verilişdə bu barədə az da olsa danışdıq. Gəldi növbəti ayədə tənəzzəlül mələikətü və ruhu fiha bi idni rabbihim min kulli əmr. Bu ayənin ətrafında danışırdıq. Mələklər və ruh bu gecədə nazil olur. Yəni Qədr gecəsində tənəzzəlül mələikə, mələklər və xüsusilə ruh nazil olur. Ruh hansı mələkdir? Bəzilər deyir Cəbraildir, bəzilər deyir Cəbraildən üstündür. Hər halda Allah Taala surədə deyir ki, Qədr gecəsində mələklər gəlir. Cəbrailin özü gəlir ya Cəbraildən daha fəzilətli olan bir mələk gəlir. Bunlar təbii olaraq Peyğəmbər dövründə Peyğəmbərə nazil olurdular. Çünki Allahın yeryüzündəki höccəti Allahın rəsulu idi. Mələklər də təbii olaraq Allahın rəsuluna nazil olurlar. Və o gecədə Allahın rəsulunun yanına gəlirlər. Sual yaranır ki, axı Peyğəmbərdən sonra ta qiyam qiyamətə qədər Qədr gecəsi var, Quran var, Ramazan ayı var. Axı bu mələklər Peyğəmbərdən sonra kimə nazil olur? Kimin yanına gəlirlər? Siz bilirsiniz ki, Allah Qurani Kərimdə buyurur ki, İnnəllədinə qalu Rabbuna Allah sümməstəqamu tətənəzzəlu aleyhimul mələk. Əllə təqah və lə təhsənu. Allah deyib duruş göstərənlərə, müqavimət göstərənlərə Allah mələkləri nazil edir. Əllə təqah və lə təhsənu. Mələklər deyər ki, qorxma, kədərlənmə, şeytan da bəzilərinə nazil olur. Onlara qorxunu, acizliyi, məyusluğunu təlqin eləyər. Bu, ayrı mövzudur. Hər halda insan mənəviyyətcə biraz yüksəlmiş olsa, iman yolunda sabit qədəm olsa, Allah-u Teala mələkləri ona nazil eləyər. Amma peyğəmbərlərə, imamlara Allahın qatında, dərgahında məqamı daha uca olan insanlara mələklər nazil olurlar, onu görürlər, onu hiss eləyirlər, onu duyurlar, onunla danışırlar. Allah ayədə deyir, mələklər nazil olur, ruhun özü nazil olur, Cəbrail nazil olur, Peyğəmbərə nazil olurdu, Peyğəmbərdən sonra kimə nazil olur? Təbii olaraq İmam Zaman ağaya nazil olur. Çünki burada feil tənəzzəlul, tətənəzzəludur. İndiki zamanı göstərir. Keçmiş zamana aid deyil, nazil oldu. Nazil olur. Qədr gecəsi var, Ramazan ayı var. Təbii olaraq bunlar gəlirlər hər gecə, hər Qədr gecəsində, hər Ramazan ayında. Mən bir mövzunu qeyd edeyim ki, Allah Taala Qurani Kərimdə buyurur Bəqərə surəsinin 30-cu ayəsində və iz qala rabbukə lil mələikətə inni cəilun fil ardı xəlifə. Bu barədə çox eşitmişik. Allah mələklərə dedi ki, mən yeryüzündə xəlifəmi qoyuram. Mələklər dedi ki, onlar yeryüzündə qan tökəcək, fəsad edəcəklər. Biz ki, sənə ibadət edirik, şəni və tərif deyirik, sən təqdis edirik. Qala inni ələm mələ tələmun. Allah dedi, mən bildiyimi siz bilmirsiniz. Və əlləmə Ədəmə əsmə əkullə, sümə rədəhum ələl mələk. Fəqalə əmbiunu bi əsmə həuləyin kundum sadıqı. Allah buyurur, biz Adəmə bütün elmləri öyrətdik. Sonra mələklərə dedik ki, siz bu elmlərdən agahsınız. Qalı, subhanəkə, lə əlmə lənə illə məalləmtənə. Dedilər ki, Rəbbimiz, sən bizə nəyi öyrədibsən, onu bilirik. Yəni, etiraf etdilər ki, bu elmlərdən agah deyirlər, bu elmlərə yələnməyiblər. Onda Allah təala onlara dedi ki, siz səcdə eləyin. Mən dedim, yeryüzündə xəlifə qoyuram. Siz dediniz, biz də ola bilərik də. Mən dedim, yox, xəlifə bütün elmlərə yələnməlidir. Bütün elmləri bilməlidir.
Siz də etiraf etdiniz ki, bilmirsiniz. Deməli, səcdə etməlisiniz. Və iz qulna lil mələikəti iscudu li ədəmə, fəsəcədu illə iblisə, əbu vəsəkbər, və kənə minəl kəfir. Dedi, səcdə edin, bütün mələklər səcdə etdilər şeytandan başqa. Məsələ bundan ibarətdir ki, Allah-u Teala ayədə deyir ki, biz yeryüzündə xəlifə qoyuruq. Yeryüzündə xəlifə qoyuruq. Xəlifənin də bir xüsusiyyətini deyir, əsas xüsusiyyətini. Deyir, o xəlifə bütün elmlərə agah olacaqdır. Hətta mələklərin bilmədiyi, öyrənə bilmədiyi, bilməyəcəyi elmlərə də yiyələnmişdir. Onlar sahibdilər. Ayədə deyir, وَعَلَّمَكَ مَا لَمْ تَكُنْ تَعْلَمْ Nisa surəsinin 113-cü ayəsində Allah təala Peyğəmbərə buyurur, وَعَلَّمَكَ مَا لَمْ تَكُنْ تَعْلَمْ Öyrənə bilməyəcəyin elmləri sənə öyrətmişik. Mələklər bu elmlərdən agah deyirlər. Allahın yeryüzündəki xəlifəsi, hətta mələklərin bilmədiyi elmlərə də yiyələnməlidirlər. Sahib olmalıdırlar. Və sahibdirlər. Mələklər gördü ki, vacizdirlər, bu elmləri bilmirlər, səcdə etdilər. Sual bundan ibarətdir ki, yeryüzü var, Allah da deyir, mən yeryüzündə xəlifə qoyuram. Hanın xəlifəsi? Deyə bilməzsən, xəlifəni biz seçirik, adi insandır, sadə bəşər övladıdır. Bunu deyə bilməzsən, çünki xəlifə bütün elmlərə agah olmalıdır. Allahın yeryüzündə xəlifəsi var, qiyamətə qədər olmalıdır, çünki yeryüzündə deyir. Yeryüzü var, bəşər var. Digər məsələ budur ki, o bütün elmlərə agah olmalıdır. Burada təkcə nəzəri elmlər də getmir. Əməli elmlərə, ismi əzəmlərə agah olmalıdır. Yələnməlidir. Sual bundan ibarətdir ki, bugün o xəlifə kimdir? Allahın yeryüzündəki xəlifəsi kimdir? Cavab budur ki, Peyğəmbərimiz göstərib. Əvvələ bu, hamıya məlum olmalıdır ki, Quranın buyurduğu budur ki, qiyamətə qədər xəlifə olacaq və xəlifə də bütün elmlərə agah olmalıdır. Bu, bir mənalıdır. Quranın buyurduğudur, bunu heç kim inkar edə bilməz. Sonra ikinci məsələ budur, kimdir? Orada kimsə mübahisə edə bilər, mübahisələndirə bilər məsələni. Amma bunu mübahisələndirə bilməz ki, Allah deyir ki, qiyamətə qədər xəlifə vardır. Xəlifə olmalıdır. Özü xəlifə bütün elmlərə agah olmalıdır. İkinci məsələ budur. Kimdir xəlifə? Kimlər ola bilər? Hə, bunu kimlərsə mübahisələndirə bilər. Əgər imanları zəifdirsə, fəkənəl insan əksərə şey incədələ. Quran deyir ki, əgər insan istəsə o nəfsinə qayda mücadilə elə, mübahisə elə, bəli, kimlərsə bunu edə bilər. Amma bunu bilək ki, müsəlmanlar bunu qəbul edirlər ki, Peyğəmbərimiz buyurdu, mənim nəslimdən, mənim itirətimdən, mənim adımda bir şəxs gələcək, yer üzündə ədaləti bərqərar eləyəcək. Bunu hamı qəbul edir. Bütün müsəlmanlar qəbul edir. Deməli, bütün müsəlmanların qəbul etdiyi o şəxs, Ən azı bütün müsəlmanların xəlifəsidir. Xəlifəsi olmalı, çünki hamı qəbul edir bunu. Ayə dədir ki, qiyamətə qədər xəlifə vardır, xəlifə də bütün elmlərdən agahdır. Nəticə alırıq ki, Allah gedir, mələklər nazil olur, ruh nazil olur, o Allahın xəlifəsinə nazil olur. Bütün elmlərdən agah olan, mənəvi məqamı olan, Allah dərgahında sözü keçən, Və Allahla bəşər arasında elçi olan, xəlifə olan şəxsin hüzuruna o mələklər nazil olur. O mələklər xəlifətullahın hüzuruna nazil olmaqla bəşərin taleyini yazırlar. Odur hədislərdə keçir ki, bütün möminlər, müsəlmanların əməl dəftəri Allahın xəlifəsinin əlinə çatır. Odur rəy verir, insanların əməllərini nəzərə alaraq, onların imanlarını, dərəcələrini qiymətləndirərək nəzər verir. Onun huzuruna keçir, bütün əməllər çatır. Ona görə, Quranın məntiqinə əsasən, səhih hədislərə görə
Allahın yer üzündə xəlifəsi var. Xəlifəsi bütün elmlərdən agahdır. O bəşərin hidayət çırağıdır. Və mələklər də onun huzuruna gəlir. Qədir gecəsini də Allahın xəlifətullahını, xəlifəsini tanımadan dərk etmək mümkün deyildir. Və necə ki, Adəm peyğəmbərə, Allahın xəlifəsinə mələklər səcdə etdi, hidayət oldular, hidayətlərini davam etdilər, şeytan səcdə etmədi, zəlalətə düşdü. Bu gündə Allahın xəlifəsini qəbul etməyənlər həmin şeytanın yolunun davamçılarıdırlar və qəbul edənlər mələklər yolundadırlar. Kimlərsə də biz ibadət edirik, Allahı tanıyırıq, sizdən də daha yaxşı tövhid əhliyik deyərək bu Quran ayəsini kölgədə qoya bilməzlər. Nəyə görə? Çünki şeytanın da Allaha ibadəti var idi. Şeytan da Allahı qəbul edirdi, deyirdi ki, Allah sən mənə azdırdın, sən mənə möhlət verginən, Rabbi məğvəytəni, Allahın Rəbliyini də qəbul edirdi, xaliqiyyətini də qəbul edirdi və qiyamətə də qəbul edirdi, Rabbi anzirnə ilə yamıyub asun deyirdi, qiyamətə qədər bizə möhlət verginən, mənə möhlət verginən. Deməli, şeytan da Allah qəbul edirdi, ahirəti də qəbul edirdi, ibadətləri də vardı, səndən, məndən də çox idi. Problemi nə idi? Niyə azdı? Niyə başqalarını da azdırmağa çalışdı? Ona görə ki, o Allahın xəlifəsini qəbul etmədi. Məsələ bundan ibarət idi. Allahın xəlifəsini qəbul etmədiyi üçün onun ibadətləri də, Allahı qəbul etməsi də, qiyaməti qəbul etməsi də onu xilas etmədi. Bu gündə həmin yol davam edir. Yəni, bütün məsələlər, bütün problemlər xəlifətullahla bağlıdır. Bugünkü müsəlmanlar da, insanlar da Allahı da qəbul edir, qiyamət də qəbul edir, Kəbəni də qəbul edir, Qur'anı da qəbul edir. Məsələ nədir? İxtilafın məqamı hardadır? Harda mübahisə edirlər? Harda azıblar? Xəlifətullahda. Və mələklər də o xəlifətullahın, Allahın xəlifəsinin hüzuruna gəlirlər. Və Qədr gecəsinin də dəyəri Allahın xəlifətullahı ilədir. Allahın xəlifəsini tanımadan heç bir şey insanı xilas edə bilməz. Öncə ki, şeytanı xilas etmədi. Şeytan Adəmə səcdə etmədiyi üçün. Şeytan demirdi, Allaha mən səcdə etmirəm. Düzdür, əslində Allahı da inkar elədi. Allaha asi oldu. Amma nəyə görə? Allahın xəlifəsinə görə. Allahın xəlifəsini qəbul etmədi. İbadət etmirdi, edirdi. Qiyaməti qəbul etmirdi, edirdi. Ahirəti qəbul etmirdi, Allahın özünü qəbul etmirdi. Hamısı bunları edirdi. Əsas məsələ bundan ibarət idi ki, o Allahın xəlifəsini qəbul etmirdi. Mələklər də nazil olursa, Peyğəmbər dövründə Peyğəmbərə nazil olurdular, Peyğəmbərin yanına inirdilər, Peyğəmbərdən sonra da onun təyin etdiyi canişinlərə, bugün də İmam Zaman ağaya nazil olurlar və Hər hansı bir insan Qədir gecəsini dərk etmək istəyirsə, Qədir gecəsində məqamını yüksəltmək istəyirsə, günahlarını bağışlatdırmaq istəyirsə, onda Allahın xəlifəsini qəbul etməlidir. Onda olar salamun hiyə hətta mətləil fəcr. Ta axıra qədər o düz yolda olacaq. O gecədə şeytanın və şeytanın dostlarının hiləsindən amanda olacaq. Duaları Allah dərgahında qəbul olar. Necə ki, Allah Quranda deyir, Peyğəmbər barəsində deyir, Peyğəmbər onları çağırırdı, Təalov yəstəqfir ləkum Rasulullah. Dedi, gəl, gəlin sizin üçün Allahdan bağışlanmaq istəyir. Ləvvav, onlar isə dönürdülər. Təkəbbürcəsində dönürdülər, Allah'tan Münafiqun Suresinin 5-ci ayəsində deyir. Allah deyir ki, Peyğəmbər sizin üçün bağışlanmaq istəsin. Onlar Peyğəmbərin təvəssülünü və istiğfar etməsini onlar üçün qəbul etmədilər. Allah da deyir ki, istəğfir ləhum, əvlədlə, təstəğfir ləhum, təstəğfir ləhum, səbəyni mərədə fələn yəqfir Allah ləhum. Əgər onlar səni vasitə etmirlərsə, onlar səndən bizim üçün Allahdan bağışlanmaq istəd deyə sənə müraciət etmirlərsə, sən könüllü olaraq onlar üçün bağışlanmaq istəyirsənsə, mən onları bağışlamaram. Onlar səndən istəməlidirlər. Bu gündə, əgər bir insan Allah dərgahında bağışlanmaq istəyirsə, Qədir gecəsində əff olmaq istəyirsə, Qədir gecəsini dərk etmək istəyirsə, Allahın xəlifəsini dərk etməlidir, xəlifəsini vasitə etməlidir və Allahın xəlifəsini qəbul etməlidir. Qədir gecəsinin və bu surənin əsas önəmi, əhmiyyəti bundan ibarətdir ki,
Qədir gecəsini bizə çatdırır, Qədir gecəsinin önəmini çatdırır. Sonra deyir ki, Qədir gecəsinin önəmi də təbii olaraq Quranın nazil olması ilədir. Allahın yer üzündə elçisinin qəbulu ilədir, peyğəmbərinin məqamını anlamaq ilədir və Allahın xəlifəsinin xilafətini qəbul etmək ilədir. Mələklər də onun huzuruna enirlər. Yoxsa Allahın xəlifəsini qəbul etmədən, necə ki şeytan qəbul etmədi, gecə gündüzdə ibadət edəyəsən, hətta Allahın özünü də zahirən qəbul edəyəsən, ahirətə də inanasan, heç bir əməlin qəbul deyil, sən elə şeytanın yolunda hərəkət edirsən. Allah bizim aqibətimizi xeyr eləsin, bizi sona qədər Allahın xəlifəsinin yolunda yanında qərar versin. Və səlamu aleykum və rəhmətullahi və bərakatuhu.